2003-cü ildən Azərbaycanda Məmmədoğullar kimi tanınan şirkət bugün istənilən növdə hər zövqə uyğun mebellər istehsal edir. Bu şirkətin evlərə, ofislərə, məktəb və uşaq bağçalarına təqdim etdiyi hər bir məhsul sevgi və ən yüksək keyfiyyət standartlarına uyğun şəkildə hazırlanır. Ayda 5000 ədəd parta dəsti istehsal edərək onları detallı boyama ilə təmin edir. Peşəkar komanda mebelin hazırlanmasından tutmuş, onun müştərinin ünvanına çatdırılmasına dək bütün xidmət zəncirini həyata keçirir. Mebelçilərin əsas devizi müştəri məmnuniyyətinin əldə olunmasıdır. Modern, klassik, avantqard üslubunda mebellər istehsal edən şirkət günü-gündən bazarda daha böyük yer tutur. Şirkət istehsal etdiyi hər bir məhsula görə məsuliyyət daşıyır. İstənilən məhsula 1 il zəmanət verilir. Razenli mebel brendi 2016-cı ildə Məmmədoğulları şirkət tərəfindən yaradılıb. Hədəfi isə dəyişməyib. Müştəriyə keyfiyyətli məhsul, uyğun qiymət tətbiq etmək və seçilən brend olmaq. Burada klassik tələb-təklif fəlsəfəsinə yaxşı bələddirlər. Ona görə də məhsullara tələbat gündən-günə çoxalır. Bu, işçi komandanın yorulmaz əməyinin nəticəsidir. Uzun müddət Azərbaycanda yerli şirkətlərin məhsullarına istehlakçı etibarı yüksək olmayıb. Razenli məhz o qurumlardandır ki, ən yüksək keyfiyyətli xam mal və avadanlıqlardan istifadə edərək mebel hazırlamaqla özünə inam yarada bilir. Xam mal və avadanlıqlar əsasən İtaliya, Almanya və Türkiyənin ən tanınmış brendlərindən alınıb. İstifadə edilən mexanizm isə dünyanın tanınmış mebel istehsalçılarına məxsusdur. Burada müxtəlif layihələr üçün dekorasiya, idman zalları və yaşayış obyektləri üçün məhsullar, mənzil üçün nəzərdə tutulmuş qapılar da istehsal edilir. İstifadə edilən rənglənmə dəzgahı bugün Azərbaycanda ən yüksək standartlara cavab verən dəzgahlardandır. Burada istehsal olunan mebel məhsulları təkcə otaq və ofis üçün deyil, həm də yataq otağı, yumşaq, mebel və digər aksesuarları əhatə edir. Bunu nəzərə alan peşəkarlar komandası eksklüziv mebellərində sifarişini qəbul edir. Dizaynda oyma, taxta və dəmirlərdən müxtəlif məhsullar hazırlanır. Yaradıcılıq istehsalı və iş potensialı istənilən layihəni həyata keçirməyə imkan yaradır. Ümumi sahəsi 6 hektar olan fabrikdə ayda 1000 dəst mebel, 300 dəst yumşaq mebel istehsal olunur. Eyni zamanda burada boyalı mebel və layihəli dekorasiya işləri də həyata keçirilir. Prezident İlham Əliyevin yerli sahibkarların xarici bazara çıxışı, öz məhsullarının satışını Azərbaycandan kənarda təşkil etməyə nail olması barədəki tapşırıq və sərəncamları hökumətin qəbul etdiyi qərarları öz səmərəsini verir. Razenli Azərbaycan adını xaricdə də uğurla və qürurla təmsil etmək niyyətindədir.